Merhaba cümleleri, has screen records yenini de video çekip atma olar, onu öğreteceğim. Bunu şimdi has screen records programında play maçta üçlü maç üçlemen lazımdı. Ve üçleyenden sonra onun üstüne basıp düğmesine basmak lazımdı. Orada yazılı size bir karar verilecek ki yes no, bir de yazılacak ki don't show again video, böyle bir şey yazılmalıdır diyesen onun üstüne basmak lazımdır. Yükleyip ve her hansı bir oyun, mesela barbar veyahut Clash Royale, Clash of Clans ve diğer oyunlar kimi oynayıp atabilirsiniz. Eğer dediğim kimi yüklerdi video seçip kurtarandan sonra burada verilecek ki bir de bir şey gelse bunu, bu o demektir ki mesela 23 saniyede video seçmişsiniz veya daha çok 20 dəqiqə, 1 saatlik video çəkmişsə onu qısaldıb, məsələn 15 dəqiqəlik, 20 dəqiqəlik və yaxud 10 dəqiqəlik bir video halına gətirə bilərsiniz. Biz isə crop video, yəni videonun ölçüsünü, telefonu belə, yəni əyri tutub baxaraq mı, yoxsa düz belə tutub baxaraq mı, onu deyir. Bu da o deməkdir ki, onun yavaşlığını, yəni yavaş çəkimdə, sürətlə, hansı dəqiqədə, hansı dəqiqəyə çevirmək olar, onu öyrədir. Bu da o deməkdir ki, əsas bu hissəni, yəni bunu, bu hissəyə əsas hansı hissəni götürmüşsə, o hissəni götürür. Və həmin kimi video yenidən davam edir. Bu da deməkdir ki, şəkil çəkib video, məsələn, başlığına bu şəkil qoyulur və başlıq əlavə edirsiniz və təsvir. Məsələn, başlıq Clash Royale, təsvir ilk bölüm. Bax belə. Yenidən oyuna devam edə bilərsiniz. Həm də az screen rekorda girəcəksiniz və yuxarıda belə eləyib, mənim gördüyünüz kimi eləyib, yaz oxuna, yaz yazılıb, ona basaraq videoya 3-dən geriyə sayacaq, 3, 2, 1 və video çəkəcək. Bax belə, abunə olub, like atmayı unutmayın. Sağ ol.